Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala rasulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ve bugünden itibaren Allah Resulü'nün sallallahu aleyhi ve sellemin sahabeleri barisinde silsilə dərslər keçəcəm. Və bu niyyətdəyəm ki, bu dərsləri 4 əsas hissəyə bölüm. Və birinci hissədə sahabələrin kimliyi, həmçinin əhlüsünnəti sahabələr barəsində etiqadı və sahabələrin adil olmalarının ispatı barəsində. İkinci hissədə isə sahabələr ətrafında yaranmış bəzi şübhələr barəsində və üçüncü hissədə Allah Rasulunun əshabını söyməyin, təhqir etməyin və lənətləməyin hasil etdiyi nəticələr barəsində və həmçinin dördüncü hissədə isə sahabə tarixini oxumağın, təhqiq və tədqiq etməyin qayda qanunları barəsində söz açacağım. Və Allah Subhanahu taalaya dua edirəm ki, Allah Azzə və Cəl bizim bu xeyirli işimizi öz vəchi üçün layiq bilsin və ixlaslı etsin. Və ilk olaraq demək istəyirəm ki, sahabə dedikdə Peyğəmbər sallallahu aleyhi və səlləmi görən, iman edən və o iman ilə də ölən şəxslərə deyilir. Peyğəmbəri görən, iman edən və o iman üzrə ölən şəxslərə sahabə deyilir. Deməli, sahabənin tərifində əsas 3 amil rol oynayır. Birincisi, iman əhli olması. İkincisi, Peyğəmbəri görməsi. Üçüncüsü, o iman ilə də ölməsi. Bu qaydaya görə Əbu Ləhəb, Əbu Cəhil və qeyri Məkkə müşrikləri Peyğəmbər sallallahu aleyhi və səlləmi görsələr də, onunla söhbət etsələr də, onlar sahabə sayılmaz. Niyə? Çünki iman etməmişdilər buna görə. Bu qaydaya görə biz bugünkü müsəlmanlar Peyğəmbər sallallahu aleyhi və səlləmə iman etsək də, onun sahabəsi sayılmarıq. Niyə? Çünki onu görmədiyimizə görə. Amma o sahabələr ki, təbii olaraq Allah Rasulunu görməkdən məhrum olublar, Abdullah İbni Ummu Məktum kimi. Çünki o sahabə kör olub və onun Peyğəmbər sallallahu aleyhi və səlləmi kör olduğuna görə, gözünün görmədiyinə görə, görməməsi onun sahabə olmasına əngəl təşkilləmir. Çünki o Allah Rasulunu eşidirdi. Həmçinin gərək iman üzrə də ölə. O şəxs ki, Allah Rasulunu görüb, iman edib və sonra dindən çıxıbsa, o artıq sahabə sayılmır. O, mürtəd sayılır. Dindən dönmüş kafirlər. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında münafiqlər var idi Mədinədə. Hansı ki, Allah subhanət hala Quran-ı Kerimdə onlardan danışır. Münafiqin surəsində və Tövbə surəsində bir neçə ayədə bu barədə danışır və şübhəsiz ki, o münafiqlər də sahabə deyildilər. Ona görə ki, onlar iman etməmişdilər. Amma sahabənin tərifində biz dedik, şərtdir ki, iman edə. Və o münafiqlər ilk əvvəl ola bilsin tanınmırdı. Amma sonra o münafiqlər öz iç üzlərini göstərdilər və Allah subhanətələ onları
onların iç üzlərini müsəlmanlara göstərdi və o münafiqlər də mərufdur. Yəni, tanınır əksəriyyəti və tarixdə də adları var. Və hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o münafiqlərin adlarını Huzeyfi ibni Yəmən adlı sahabəyə demişdi. Və o sahabə o münafiqləri tanıyırdı. Və tarixdə də onların bir çoxsunun adı məlumdur. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfatından da sonra öz iç üzlərini göstərdilər. Abu Bəkr radiyallahu anhunun xilafətində zəkat verməkdən imtina edən və dindən dönən mürtədlər Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında olan münafiqlərdən bir qismi idi. Və Əhlüsünnə və Cəmanın sahabələr barəsində etiqadı budur ki, sahabələr məsum deyil. Sahabələr məsum deyil. Məsum olan yalnız və yalnız Allah Subhanahu Taalanın rəsul və nəbiləridir. Amma sahabələr məsum olmasa da sahabələr adildilər. Adildilər. Onlar güvənilir, doğru danışan, adil şəxslərdir. Və bu səbəbdən Şiə məzhəbinin, rafizlərin sahabənin adilliyinə tən vurmaq üçün tarixdən sahabələrin xətaları ilə əlaqəli bəzi məsələləri gündəmə gətirmələri boş və əbəs bir şeydir. Məsələn, görürsən ki, bir rafizi müəllifi kitabında yazır, filan sahabə belə-belə elədi. Filan sahabə belə-belə etdi. Bəli. Fərz edək ki, edib. Nə olsun? Yəni, sahabə günah edə bilməz? Subhanallah. Yəni, sahabə xəta edə bilməz? Yəni, Əhlüsünnə və Cəma deyir ki, sahabələr məsumdur, məkər? Əsla. Əsla. Hətta Allah Subhanahu Taalənin nəbiləri belə xəta edib. Baxma ki, onlar Allahın onlara əmanət olaraq verdiyi şəriətin təbliğində məsumdular, amma bəşər olaraq xəta etməkdə münəzzəh deyillər, hətta peyğəmbərlər. Çünki bütün xətalardan münəzzəh və uzaq olan, aləmlərin Rəbbi olan tək Allahdır. Adəm əleyhissalam öz xətasına görə cənnətdən qovulmadımı? Yunus əleyhissalam balığın qarnına nə üçün girdi? Bunlar peyğəmbərlərin zəllələri idi və Allah Azzə və Cəl bütün bunlarla yalnız və yalnız özünün qüsurlardan münəzzəh olduğunu bəyan edir və biz insanlara göstərir. Və sahabələr necə? Yəni, kiminsə sahabənin tarixdə etdiyi hər hansı bir xətasını bugün gündəmə gətirib müsəlmanların gözünə soxmasının heç bir mənası yoxdur, boş və əbəs bir şeydir. Biz iddia etmirik ki, sahabələr məsumdur. Xeyr, sahabələr adildilər. Quran, sünnə, icma və əqil ilə. Necə ki, Allah Subhanahu Taala Tövbə surəsi 100-cü ayda buyurur. وَالسَّابِقُونَ الْأَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْأَنْصَارِ وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَانِ radiyallahu anhum və radu anh və a'adda lahum cənnətin təcri təhtəhəl ənhər xalidina fiyhə əbədə zəlikəl fəvzul azim. Tövbə surəsi 100-cü ayə. Allah subhanahu ta'ala bu ayədə buyurur ki və səbiqunə l-əvvəlunə minəl mühacirinə vəl-ənsar. Dində hamını ötüb keçən ilk mühacirlərə, yəni ilk dəfə Peyğəmbər sallallahu aleyhi və səlləmlə birgə Məkkədən Mədinəyə hicrət edən mühacirlərə və ənsarlara, həmçinin yaxşı işlər görməkdə onların ardınca gedənlərə gəlincə, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar və Allah onlar üçün ağacları altından çaylar axan və içində əbədi qalacaqları cənnət bağları hazırlamışdı. Zəlikəl fəvzul azim. Və bu böyük bir uğurdur. Bu ayədə
Allah subhanahu ta'ala açıq aydın mühacir və ənsarlardan danışır. Və biz bilirik ki, sahabələr bir neçə hissəyə bölünür, yəni cürbəcür mənalarda bir neçə qismə bölünür. Məsələn, Hudeybiyyə sülhündə iştirak edənlər, ağacın altında Peyğəmbərə biyyət edənlər və ya etməyənlər, yəni o biyyət hansı ki o sahabələrə nəsib olmayıb, və ya Məkkənin fəthindən qabaq İslamı qəbul edənlər ilə Məkkənin fəthindən sonra və ya Məkkənin fəthi günü İslamı qəbul edənlər və ya Məkkəli sahabələr və Mədinəli sahabələr, yəni sahabələr cürbəcür mənalarda bir neçə qismə bölünür. Və bu bölgülərin ən əsası mühacir və ənsar bölgüsüdür. Və Quran-ı Kərimdə Allah subhanahu taala bunu bəyan edir. Mühacirlər Məkkədən Mədinəyə hicrət etmiş sahabələrdir. Əbu Bəkr, Ömər, Osman, Ali, Talha, Zübeyr və digər sahabələr kimi. Mədinəli sahabələr isə ənsarlar adlanır. Yəni kömək edənlər. Və Allah subhanahu ta'ala bu ayədə cəm şəklində mühacir və ənsarlardan danışır. Və buyurur ki, dində hamını ötüb keçən, birincisi, bu kəlmənin üzərində durmaq lazımdır. Dində hamını ötüb keçən, yəni İslamı qəbul etməkdə hamını qabaqlayan, vəssabiqun kəlməsi bunu ifadə edir. Elə bu kəlmə dəlildir ki, mühacir və ənsarlar dində hər kəsi ötüb keçib. Mühacir və ənsarlar dində hər kəsi ötüb keçib. Ona görə hətta şiələrin iddia etmələri ki, imamlar peyğəmbərlərdən əfsəldir, batil bir əqidə. İmamlar, yəni nəzərdə tuturam, Əli kimi, Həsən kimi, yəni sahabi olmayan, məsələn Zeynul Abidin, Muhammed Baqir, Cəfər Sadiq, Musey Kazım, Əli Rıza və s. Nəinki peyğəmbərlərdən? Heç Allah Rasulunun əshabından belə əfsəl deyirlər. Mühacir və ənsarlardan belə əfsəl ola bilməzlər. Allah subhanahu ta'ala Quranda əshabını övdüyü qədər onlardan bir şey deyibmi? Əsla. Və Allah subhanahu ta'ala bu ayədə deyir, dində hamını ötüb keçən, İslamı qəbul etməkdə hamını qabaqlayan, elə bu, mühacir və ənsarların bu ümmətin ən əfsəlləri olduğunu bəyan edən Allahın kəlamıdır. Və ayənin davamında Allah subhanahu ta'ala deyir, dində hamını ötüb keçən, bu mühacirlərə və ənsarlara gəldiyidə isə həmçinin وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَانِ həmçinin bunlara, yəni mühacir və ənsarlara ən gözəl şəkildə tabi olanlara gəldiyidə isə və ya mühacir və ənsarlara yaxşı işlər görməkdə onların ardınca gedənlərə, onlara tabi olanlara gəldikdə isə bu kəlmənin də üstündə durmaq lazımdır. Fikir verin. Allah subhanahu ta'ala mühacir və ənsarlara tabi olmağı və onların ardınca və onların yolu ilə, izi ilə gedməyi əmr edir. Tövsiyə edir. Mühacir və ənsarlara tabi olan, gözəl şəkildə tabi olan şəxsləri öyür, tərifləyir. Bu ayədə mühacir və ənsarlara tabi olmağı əmr edən dəlillərdəndir. Varmı Quranda belə bir dəlil? Hansı ki, Əhl-i Beyt imamlarına tabiçiliyi əmr etsin? Əsla. Ancaq Quran sahabələrin yoluna mühacir və ənsarların izi ilə getməyi əmr edən ayələrlə doludur. Və o ayələrdən biri də budur. Allah subhanahu taala dində hamını ötüb keçən mühacir və ənsarlardan danışır və sonra bu mühacir və ənsarlara tabi olan və onların ardınca gedən şəxslərdən danışır və sonra buyurur. Radiyallahu anhum və radu anhum. Allah onlardan və onlar da Allahdan razıdırlar. Bəzən rafizlər deyirlər ki, sahabələrin adını çəkəndə niyə radiyallahu anhu deyirsiz? Bunu biz deyirik. Buna Allah subhanahu ta'ala deyir. Öz kəlamında, neçə yerdə və o ayələrdən də biri budur.
radiyallahu anhu və radu anhu. Allahu akbar kebiran. Hər iki tərəfli Allah subhanahu taala bəyan edir. Allah bəyan edir ki, mühacirlər, ənsallar və onların ardınca gedənlər Allahdan razıdırlar. Və Allah da onlardan razıdır. Subhanallah. Subhanallah. Allah artıq onlardan razıdırsa, sənin onlardan razı olub olmamağının heç bir önəmi yoxdur onlar üçün. Heç bir önəmi yoxdur. Və Allah subhanahu taala buyurur: "Və a'adda lahum cennatin tajri tahtaha al-anharu khalidin fiha abada." Və Allah onlara ağacları altından çaylar axan cənnət bağları hazırlayıb. Bax budur Allahın öz rəsulunun əshabına cənnət müjdəsi. Və sual verilir ki, bizə dəlil gətirin ki, sahabələr cənnətdə idi. Buyur, bu da dəlil. Bu da dəlil. Və Allah subhanahu taala ayənin sonunda buyurur: "Zalikal fawzul azim." Və bu böyük bir uğurdur. Əzəmətli bir uğur. Hansı ki Allah onları bu uğura müvəffəq edib. Həmçinin Allah subhanahu taala Al-Fatih surəsi 18-ci ayədə buyurur: "Laqad radiyallahu anil mu'minina iz yubayyi'unaka tahta ash-shajarah. Fa'alima ma fi qulubihim fa'anzala as-sakinata 'alayhim wa athabahum fathan qariba." Möminlər Hudeybiyyə sülhündə möminlər ağac altında sənə bəyət edərkən Allah onlardan razı qaldı. Yəni Allah o möminlərdən razı olmuşdur ki, onlar ağacın altında sənə biyyət edirdilər. Allah onların qəlblərindəkini bildiyi üçün onların üzərinə hüzur və əminlik, rahatlıq endirdi və onlara yaxın bir fətih verdi. Yaxın bir zəfərlə onları mükafatlandırdı. Bu əzəmətli ayədə Allah subhanahu ta'ala Hudeybiyyə sülhündə Peyğəmbər sallallahu aleyhi və səlləmə biyyət edən sahabələrdən danışır. Hansı ki o sahabələrin içərisində Talha da var idi, Zübeyr də var idi, Ömər də var idi, Əbu Bəkr və s. sahabələr. Hudeybiyyə sülhündə ağacın altında Peyğəmbər sallallahu aleyhi və səlləmə biyyət etmişdilər. Və bu biyyətdə, hansı ki bu biyyət Ridvan biyyəti adlanır, 1400-ə yaxın sahabə iştirak etmişdi. 1400-ə yaxın sahabə. Və Allah subhanahu ta'ala bu ayədə onlardan artıq razı olduğunu bəyan edir. Ləqad radiyallah. Allah artıq onlardan razıdır. Çünki ləqad kəlməsi ərəb dilində mudari feyli ilə, yəni indiki zaman feyli ilə işlənəndə bəzilik və ya ehtimal mənasını versə də madi feyli ilə, yəni keçmiş zaman feyli ilə işlənəndə qətli ifadə edir. Və burada da keçmiş zaman ilə ifadə edilib. Radiyallah. Ləqad radiyallah. Yəni Allah artıq onlardan razıdır. Və bu ayə Allahın artıq onlardan razı olduğunu bildirir. Və bugün biz müsəlmanların həyatının qayəsi nədir? وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət üçün xəliq etdim deyən Allahın razılığını və rizasını qazanmaqdır. Həyatdan məqsəd budur. Və sahabələr artıq öz sağlıqlarında bu məqsədə çatmışdılar və bunun müjdəsini aləmlərin Rəbbi olan Allahdan almışdılar. Ləqəd radiyallah. Allah artıq onlardan razı oldu. Kimlərdən? İz yubayyi'unaka tahta ash-shajara. Ləqəd radiyallahu anil mu'minina iz yubayyi'unaka tahta ash-shajara. Ağacın altında sənə biyyət edən möminlərdən. Və şübhəsiz ki,
Allahın razı olduğu kimsələr əsla kafir olaraq ola bilməzlər. Çünki bir insan üçün ən önəmli xüsus müsəlman olaraq ölməkdir. Uca Allahın da bir insandan razı olması ancaq və ancaq müsəlman olaraq öləcəyini bildiyi kimsələrə aiddir. Və buna görə də Peyğəmbər sallallahu əleyhi və səlləm demişdi: İnşallah cəhənnəmə ağacın altında biyyət edənlərdən heç biri girməz. İmam Müslim 2496-cı hədisdə nəql etmişdir. Və deməli, bu ayə həmçinin rafizlərin sahabələr münafiq olub iddiasını da darmadağın edir. Çünki Allah subhanahu ta'ala onların münafiq bildikləri Talha, Zübeyr, Ömər və Abu Bakr barəsində, hansı ki onlar Hudeybiyyədə Peyğəmbər sallallahu aleyhi və səlləmə biyyət edən sahabələrdən idi, onlardan razı olduğunu bəyan edir və onlaraq da anil müminin, möminlər olaraq danışır. Onları iman əhli olaraq vəsf edir. Və həmçinin Allah subhanahu taala ayənin davamında buyurur: Fəalimə mə fi qulubihim. Allah onların qəlblərindəkini bildi. Qəlblərindəki iman. Hətta Allah subhanahu taala onların qəlblərinə şahidlik edir. Yeganə nəsildir bu sahabələr ki, biz onların qəlblərinə şahidlik verə bilərik. Məsələn, bu gün biz indiki zamanda heç bir müsəlmanın qəlbinə şahidlik verə bilmərik. Bəlkə münafiq olub, bilmirik. Ancaq aləmlərin Rəbbi olan Allaha and içərək şahidlik verə bilərik ki, Allah Rəsulunun əshabı nifaqdan uzaq olublar. Çünki Allah özü onların qəlblərinə şahidlik edir. Fəalimə mə fi qulubihim. Onların qəlblərindəkini bildi. Bu ifadə sahabələrin qəlblərindəki imana, sədaqətə gözəl bir şəhadətdir ki, bunun nəticəsində də Allah onları yaxın bir fəth ilə müjdəliyir. Allah subhanahu ta'alənin bizə qəlblərindəkilərin nə olduğunu bildirdiyini və özlərindən artıq razı olduğunu və üzərlərinə hüzur endirdiyini söylədiyi kimsələr haqqında şübhə və tərəddüd göstərmək heç bir kimsəyə halal deyil. Heç bir kimsəyə. Həmçinin Allah subhanahu ta'ala yenə elə bu surənin axırıncı ayəsində 29-cu ayədə buyurur: Muhammedur Rasulullah والذين معه أشداء على الكفار رحماء بينهم تراهم ركعا سجدا يبتغون فضلا من الله ورضوانا سيماهم في وجوههم من أثر السجود ذلك مثلهم في التوراة ومثلهم في الإنجيل كزرع أخرج شطأه فآزره فاستغلظ فاستوى على سوقه يعجب الزراع ليغيظ بهم الكفار وعد الله الذين آمنوا وعملوا الصالحات منهم مغفرة وأجرا عظيما. الله سبحانه وتعالى buyurur: Muhammed Allah'ın elçisidir. Onunla birlikdə olanlar kafirlərə qarşı sərt, öz aralarında isə mərhəmətlidirlər. Sən onları rüku edən, səcdəyə qapanan, Allahdan lütf və razılıq diləyən görərsən. Əlamətləri isə üzlərində olan səcdə izidir. Bu onların Tövratdakı vəsfidir. İncildə isə onlar elə bir əkin kimi vəsf olunublar ki, bu əkin cücərtisini üzə çıxarıb onu qüvvətləndirmiş, o da getdikcə qalınlaşıb gövdəsi üstündə şax duraraq əkinçiləri heyran etmişdi. Allah möminlərin sayını artırır, özlərini də
qüvvətləndirir ki, kafirləri qəzəbləndirsin. Bu misal ilə. Allah onlardan iman gətirib yaxşı işlər görənlərə bağışlanma və böyük bir mükafat vəd etmişdir. Bu ayədə Allah subhanahu ta'ala Allah Rasulunun əshabını vəsf edir. Muhammedur Rasulullah vəl-ləzinə ma'hu. Muhammed Allahın Rasuludur. Onunla bərabər olanlar vəl-ləzinə ma'hu. Onunla birlikdə olanlar, yəni Allah Rasulunun əshabı. Kafirlərə qarşı şiddətli öz aralarında mərhəmətlidirlər. Fikir verin. Allah subhanahu ta'ala sahabələrin öz aralarında necə mərhəmətli olduqlarını bəyan edir. Və bu ayədən çıxan birinci fayda odur ki, Allah-u Teala sahabələrin kafirlərə sərt və öz aralarında mərhəmətli olduqlarını bildirməklə onların yüksək iman və əxlaqlarına şəhadət verir. Və hər hansı bir insan üçün Allahın bu cür şəhadətini qazanmaqdan daha xoş bir şey yoxdur. Və bundan qabaqki oxuduğum ayədə Allah Subhanahu taala fa'alima ma fi qulubihim. Allah onların qəlblərindəki imanı bildi deyərək onların qəlblərinə şəhadət verir. Bu ayədə isə Allah Subhanahu taala onların zahirinə, zahiri görünüşlərinə, zahiri əxlaqlarına şəhadət verir. Allah Subhanahu taala bu nəslin həm daxilinin, həm də zahirinin paklığına şəhadət verib. Və ikincisi fikir verin. Allah subhanahu ta'ala sahabələrin Tövrat və İncildəki vəsiflərini qeyd edir ki, bunun da şərəfindən danışmağa ehtiyac yoxdur. Doğrudan da Allahın kəlamı Tövratda, İncildə və Quranda xeyirlə vəsf edilənlərdən daha şərəfli kim olar? Yəni Allah subhanahu ta'ala bu nəsli Tövrat və İncildə vəsf edib. Bu nəslin şərəfinə baxın. Öncəki kitablarda sahabələrin vəsf edilməsi, Tövratda, İncildə Allahın onları vəsf etməsi, onların məhz Allah tərəfindən öz rəsuluna əshab seçilməsinə bir işarədir. Abu Cəhil niyə seçilmədi? Abu Ləhəb niyə seçilmədi? Çünki layiq deyildilər. Layiq olan seçildi. Necə ki, İbn Məsud deyir, radiyallahu anhu, deyir ki, Allah Azza və Cəl əshabın qəlblərinin, qulların qəlblərinin ən xeyirlisi olduğunu gördü və onları öz rəsulu üçün əshab seçdi. Həmçinin bu ayədə Allah subhanahu ta'ala sahabələrin bəzi vəsflərindən danışır. Kafirlərə sərtlikləri, öz aralarında mərhəmətləri, rükuları, səcdələrə qapanmaları, güc və qüvvətləri. Və sonra Allah subhanahu ta'ala kafirləri qəzəbləndirmək üçün bunları dediyini bəyan edir. Və buyurur ki, liyəğizə bihimul kuffar. Bununla kafirləri əsəbləşdirər. Bununla kafirləri qəzəbləndirər. Allah subhanahu ta'ala sahabələri tərifləməklə kafirləri qəzəbləndirdiyini bəyan edir. Deməli, bir şəxsin yanında sahabələr tərifləndə o qəzəblənirsə, deməli artıq o bu ayənin hökmündə olan kafirlərin sırasına daxil olmuş olur. Necə ki İmam Malik rahmetullahi aleyh bunu eyni ilə bu cür demişdi. Və sonra Allah subhanahu ta'ala Həşr surəsi 8, 9 və 10-cu ayələrdə buyurur. Muhacir ənsallardan danışır. Allah subhanahu ta'ala bu surədə, Həşr surəsində 8-ci ayədə mühacirlərdən danışır. Ulaikəhumus sadiqun. Onlar sadiqlərdir. Deyərək mühacirləri bu cür vəsf edir. Və 9-cu ayədə isə Allah subhanahu ta'ala
ənsarlardan danışır. Və ayənin sonunda فَاُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Bunlar nəcət tapanlardır deyərək ənsarları bu vəsflə vəsf edir. Və daha sonra mühacir və ənsarlardan sonra gələn nəsildən danışır. Və buyurur ki, وَالَّذِينَ جَاءُوا مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا إِنَّكَ رَؤُوفٌ رَحِيمٌ Allah subhanahu ta'ala bu ayədə buyurur ki, sahabələrdən sonra gələnlər 8-ci ayədə mühacirlərdən danışır, 9-cu ayədə ənsarlardan danışır və sonra deyir, bunlardan sonra gələnlər deyərlər. Yəni, mühacir və ənsarlardan sonra gələnlər, istər tabiinlər və istər biz, müsəlmanlar, yəni əsl möminlər belə deyərlər. Deyərlər ki, ey Rəbbimiz, bizi və bizdən əvvəl iman gətirmiş qardaşlarımızı, bizi və imanda bizi ötmüş qardaşlarımızı bağışla. Qəlblərimizdə onlara qarşı kin yeri buraxma və həsədə yer vermə. Ey Rəbbimiz, həqiqətən də sən şəfqətlisən, rəhimlisən. Bu ayədə bir neçə məsələyə xüsusilə diqqət yetirmək lazımdır. Allah subhanahu ta'ala 8-ci ayədə mühacirləri sədaqət vəsfi ilə vəsifləndirir. 9-cu ayədə ənsarları nəcata çatmış kimi vəsf edir. Və 10-cu ayədə sahabələrdən sonra gələn nəsillərdən danışır. Və əsl möminlər onlar barədə necə dua etməlidirlər? Deməlidirlər ki, Rabbənə, ey Rəbbimiz, bizi də bizdən qabaq iman gətirmiş o qardaşlarımızı da bağışla. Deməli, birincisi, sahabələr bizim iman gətirmiş din qardaşlarımızdır. Çünki ayə belə deyir. İkincisi, onlara lənət söymək, yoxsa Rabbənə xfir, Rəbbimiz bağışla. İkincisi bu, sahabələr üçün Allahdan bağışlanma diləməlisən, وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا Və qəlblərimizdə onlara qarşı kin yeri buraxma. Yəni, qəlbivi sahabələrə qarşı təmizlə. Ona görə, əhlüsünnə vəl cəmanın sahabələr barəsində etiqadı da budur. Allah Rasulunun əshabını sevmək, onları dində özümüzə qardaş və örnəyi bilmək, qəlblərimizdə onlara qarşı kin yeri buraxmamaq və Rəbbimizdən onlar üçün məğfirət diləmək. Necə ki, bu ayə ilə əlaqəli Sa'd ibn Əbi Vəqqas radiyallahu anhu demişdi. Demişdi ki, insanların üç mərtəbəsi var. Birinci və ikinci mərtəbə mühacir və ənsarlardır ki, artıq bunlar keçib getdilər. Üçüncü mərtəbə isə Allahın bu ayədə dediyi, bunlardan sonra gələnlər belə deyərlər. Rəbbimiz bizi və imanda bizi ötmüş qardaşlarımızı bağışla, qəlblərimizdə onlara qarşı kin yeri buraxma. Bu da üçüncü mərtəbədir. Hansı ki, bu üçüncü mərtəbə qalıb və Sa'd ibn Vəqqas deyir ki, sizin də qalan bu üçüncü mərtəbədə olmanız sahib ola biləcəyiniz şeylərin ən gözəlidir. O zaman onlar üçün Allahdan məğfirət diləyin. İmam Hakim Müstədrakində 2-ci cild 484-cü səhifədə nəql etmişdir. Yəni, bu gün biz mühacir ola bilmərik və ya ənsar. Artıq keçdi bu nəsillər. Ancaq biz
Allahın vəsf etdiyi üçüncü qisim şəxslərdən ola bilərik. Onun da bir şərti var. Qəlbləri Allah Rasulunun əshabına qarşı təmizləmək və onlar üçün Allahdan bağışlanma diləyib daima onlara dua etmək. Yəni, Haşr surəsi 10-cu ayə sahabələr üçün məğfirət diləməyi və onlara qarşı qəlblərdə kin yeri saxlamamağı əmr edən bir ayədir. Və bu səbəbdən Ayşə radiyallahu anhə deyir, insanlara Rasulullahın əshabına istiğfar etmələrə əmr olundu. Onlar isə əshabı söydülər. Müslim 3022 nömrəli hədisdə nəql etmişdir. Doğrudan da uca Allahın ayətlərinə müxalifət edənlərdən daha zalim kim olar? Yəni, görmürsənmi ki, uca Allah bizə onlar üçün istiğfar diləməyə əmr edir? Necə ki, bizə əmr edib, həmçinin öz rəsuluna da bunu əmr etmişdi. Yəni, nəinki bizə, hətta öz rəsuluna da əshabı üçün məğfirət diləməsini Allah əmr edir. Əli İmran surəsi 159-cu ayədə buyurur ki, o zaman onları əff et, onlar üçün məğfirət dilə və iş barəsində onlarla danış. Əshaba həqarət edən, onların fikirlərini gözəl görməyən kimsə Allahın əmrindən, verdiyi nəsihətdən və ədəbdən üz çevirən kimsədir. Və bu barədə Mücahid İbn Abbasın belə dediyini nəql edir. İbn Abbas deyir ki, Muhammedin əshabına söyüb həqarət etməyin. Çünki Allah onlar üçün məğfirət istənilməsini əmr etdi. Halbuki o Allah onların gələcəkdə bir-birləri ilə vuruşacaqlarını bilirdi. İmam Əhməd Fədailü Səhabədə nəql etmişdi. Hədis nömrə 187 və 1741-ci hədis. Və bu dərsi burada bitirirəm və inşallah növbəti dərsdə yenə də sahabələrin vəsfi ilə əlaqəli, Allah Subhanahu Taala'nın onları övməsi ilə əlaqəli Quran ayələrinə nəzər salacağıq. Doğrusunu Allah bilir. Subhanak Allahumma wa bihamdik. Əşhədu an la ilaha illa ənt. Əstəğfiruka və ətubu iləyik.